böyük şairimizdir. Bəli, o tayda. Əsli isalətən Ərdəbillidir. İndi Teyranda yaşayır. Bu şair ayrılmazının bir dənə bir cərəyanı. Bir gün bahəm oturmuşduq, yan gəlmişdi bizə qonaq. Dedim ayrılmaz. Sən nədər oldu şair oldu? Bir annənə qarnından şair gəlmişdi, dedi yox. Dedi yox, mən elə uşaqlıqdan cızma qarama yazardım. Ta gəldi mən Ərdəbildə 11 oxuyurum. Burada bilmirəm neçəmci sinif deyirlər. Ərdəbildə 11 oxuyurum. Oraq qəhb bu avtobus təzə gəlibdir. O zaman mənim cavanlığımdır. Dayanmışam o iskatda ki, gələ, avtobus gələ, mən minəm, gedəm məktəbə, mədrəsiyə. Deyir bu maşın gəlməmişdən, gördüm yolun o tayından, qorxmaz məlim, bir qız, bir gəlin nə keçir bu taya. Deyir, baxdım, bu qız oğaz gözəlidir, bunun gözəlliyi məni heyran elədi. Dedim, ay Allah, sən nə gözəlsən, sənin balaca yaratdığın bu gözəlliyə. Deyir, bunun gözəlliyi məni orada o qədər heyran elədi. Bir zaman baxdım, gördüyüm, saat 10-dur. Maşın gəlib, avtobus gəlib, hamı minib, çıxıb gedib, az qalıb ki, mədrəsə də təətir olub, qutara, mənlə dayanmışam, bu da gün şaxır gəlləmə. Allah, səhər görəsən bu qız yenə gələcək. Sabahlarıma 5-10 dəqiqədə tez gəldi. Həmən dəqiqə, həmən saniyədə gördüm. O qız yenə, həmən gəlinlə keçir bu taya. Deyər üst çevirdim Allaha, dedim, ay Allah, bir mənim bu dizlərimə quvvə verim. Bununla çıxın maşında oturum. Elə də oldu. Çıxdıq, deyir, otduq mən burada. Bunlar da mənim bu yan tərəfimdə, bu sağ tərəfimdə otururlar. Deyir, cəmaat baxırıyor. Mən də gözümü belə baxıram bu qızın gözünə. Bir zaman gördüm, bir əl gəldi mənim bu çiynimə, deyib, deyisindim belə. Allah, bu kimin əlidir? Belə baxdım, gördüm, sürücü dranəndə deyirik biz. Deyib, şey, qardaş, axırıdır da, da əmmi sən. Baxdım, gördüm, hamı düşüb, gedib, mən qal, bilmələm bir sürücü. O gün də getdi dərsi, şimdi də alacaq. Deyir, dedim, sabah nə olur olsun, mən bu qızdan elə bax, bir yolda elçilik eləyəcəyəm. Sağır gəldim, dayandım orada, bu qız gəldi, gəlindən. Kəstim belə bunların qarşısını, dedim, ay qız, and olsun səni məni yox yerdən yaradan Allahım, mən heç əziyyətim, müzahəmətçiliyim yoxdur sənə. İstirəm, Peyğəmbərin qanunu ilə, el rəsmi ilə anamı elçə göndərəm sənə. Bu, özün unvanın, adresin, məktub elə mənim, mən deyir, mən də bunları danışır, ayrılmaz, mən də belə baxıram buna. Dedim, ayrılmaz, nə dedi qız? Dedi, valla, nə hən dedi, nə yox. Amma o göcə dodaqlarından belə balaca mənalı küldü, mənim dədəmin yuvası küllü elədi. O dünyalı elədi. Deyir, sabahlarıma gəldim, elçilik elədim, heç də demədi. Birisi gün gəldim, elçilik elədim, deyir, 5 gün dalbadal mən buna elçilik elədim, heç nə demədi. Dedim, şair, axı, bunun nə rəhti var, nə irtibatı olar, sənin şair dedilə, orada mənim şeirim yarandı. Necə yarandı orada? Dedi, orada yazdım ki... Sevginin dilini aldı, hə? Yanıq şərəmə, görüm nə yazır. Mən şair ayrılmazın diliyəcək, görüm bu qızdan nə cavab alacaq, mən deyə bilsən. Burada mənə tamaşa eləyən gillələrin hamısını sağlar. Sonra dərəşdən. Onun ağasını qopuyam. Bax, balabanla sızırlayacaq. Balaban bilirsən də nəsədədir. Balaban odur ki, sazıman bilirsən də NASA yolladı göydə o biri kürələrdə ki, yaşayan mavəray zəminlər, yerdən böyük o biri kürələrdə yaşayan insanlarla biz irtibat qoymaq üçün təhcə dünyada balaban səsi yollandı. Bu, o səs istəyirəm. Neyse,
səhər səhər yol üstümdə nə qafı bir ala göz maral etdi al məni Atdı yanayı yanağından örpəyin Seyr eylədi ağ üzündə xal məni Xal məni, xal məni Səhər səhər yol üstündə nə qafıl bir alacöz maral etdi al məni Atdı yana yanağından örpəyin seyr elədi ağzündə xal məni Dedim şair daha nə oldu Deyir yaz günü tək şafaqlandı üzümüz Qəlbimizdə üsyan etdi sözümüz Bir-birinə danışırdı gözümüz Baxışından qandım deyir Al məni. Elə deyir, razı, dedim, ya razılaşıb da, mən bunu neçil eləmişəm. Dedim, ay qız, dil aç. Gözündəkin dildədir. Bəmdə demir, haray çəkib zildədir. Gəl dolanaq el arasın, eldədir, məst eləsin dodağında bal məni. Dedim, şair, Da dözənmirəm. De görüm bu qız nə dedi sənə? Deyir valla nə hən dedi, nə yox. Bənə. Deyir valla bir balaca belə məktub yazı verdi mənə, amma elə ağladı. Dedim sənə Allah tez de görüm. O məktubda nə yazmışdı? Çal qoy mən deyim. Yanıq Kərəmi deyir. Yanıq Kərəmi. Bizim Yanıq Kərəmi.